Yəni. Biz də davam edirik. Sizə bir müddət öncə asan məktub, əskərə məktub layihələri ilə bağlı ətraflı məlumat vermişdik. Onların fəaliyyətini dolğun şəkildə işıqlandırmışdıq. Bayram qabağı asan məktuba gələn istək məktublarının sayı daha da artıb. Elə buna görə də sosial proqramın əməkdaşları bu işə daha çox insanı cəlb etmək üçün hipermarketlərdə şam ağacları yerləşdirib, insanlar oradan istədikləri məktubu götürüb oxuyaraq tanımadığı uşağa bayram hədiyyəsi edə bilər. Salam, mənim adım Nərmindir. Mən səni tanımaq istəyirəm. Mən dərslərimi çox yaxşı oxuyuram. Səndən çəkmək, kurtka istəyirəm. Mən velosiped sürdüyümə görə boyum çox uzundur. Ayaqqabım isə 37 ölçüdədir. Yeni ilə qədər hədiyələrimi çatdıra bilərsən. Bu məktubu bizə 9 yaşlı Nərmin yazıb göndərib. Düzü, məktublar çoxdur və mən onun əksəriyyətini tək-tək oxudum. Doğrusu çox təsirləndim. Çünki o qədər kiçik hədiyələr, arzular, istəklər qeyd ediblər bu məktublara və bu istəklərin qarşılığında dünya boyda sevinç yaşayacaqları elə aydın görünür ki, insan doğrudan da təəccüblənir. Ona görə təəccüblənir ki, bu uşaqları xoşbəxt etmək, sevindirmək bu qədər asankən, niyə də bunu etməyək? Asan məktub layihəsi bu işi bizim üçün daha əl çatan edir. Onlar uzaq kəndlərə, ucqar rayonlara gedərək uşaqların arzu istəklərini məktub şəklində yazdırır və mərkəzə gətirirlər. Eyni zamanda mütəmadi olaraq həmin məktubda qeyd olunan arzuları, istəkləri hədiyyə şəklində onlara geri göndərirlər. Həm də bütün məktubları asanmektub.az saytına elektron formada yerləşdirirlər və bütün vətəndaşlar, hər bir vətəndaş həmin sayta daxil olaraq tanımadığı, sadəcə adını və yaşını gördüyü uşağın arzu istəyini və hədiyyəsini alaraq onlara geri göndərə bilər və tanımadığı bir uşağa dünya boyda xoşbəxtlik bəxş edə bilər. Əməkdaşlar mərkəzə gətirilən məktubları diqqətlə oxuyaraq sayta yerləşdirirlər. Bu il artıq bizim statistika bu 4 il ərzində ümumilikdə götürsək 4000-i keçdi və 4100-ü keçdi. Bu ilin sonuna kimi bu rəqəm yüzlərlə artır artıq. Yeni il ərəfəsində bir neçə yerlərdə, xüsusən də hipermarketlərdə şam ağacları da quraşdırırıq. Asanmektub.az saytında olan məktubların bir qismi də həmin bu bayramlar ərəfəsində həmin şam ağaclarının üzərində yerləşdirilir. Artıq vətəndaşlar həm saytdan məktublar öhdəliyə götürə bilirlər, həm də ki, həmin o hipermarketlərə yaxınlaşaraq uşaqların əl yazması olan məktublarla tanış olub, öhdəliyə götürüb uşaqları sevindirə bilərlər. Artıq daxil olan məktubların əksəriyyəti oxunub, orada qeyd olunan hədiyələr alınıb və yüzlərlə hədiyə böyük bir otaqda öz kiçik sahiblərinə çatacağı günü gözləyir. Sırf bayram ərəfəsində biz 600-dən çox müraciət qəbul etdik və hal-hazırda çalışırıq ki, o müraciətlər gələn cavabları, o hədiyələri toplayaq və hissə-hissə tamamlandıqca, məsələn, bir ay ərazinin hədiyələri toplandıqca biz aparıb çatdıracaq və çatdırdıqdan sonra da uşaqların fotoşəkilləri çəkiləcək və həmin öhdəliyə götürən vətəndaşların e-mail ünvanına hesabat şəklində göndəriləcək. Burada gördüyünüz bütün hədiyələr uşaqların məktublarda qeyd etdikləri arzu istəklərinə uyğun olaraq alınıb və yaxın zamanda onların özlərinə çatdırılacaq. Təsəvvür edin ki, uşaqlar bağlamanı açırlar və onların içərisindən uzun müddət səbirsizliklə gözlədikləri istəkləri çıxır. Onda onların yaşadığı sevinci hansı söz daha dolğun ifadə edir, onu deyə bilmərəm. Amma bir şeyə əminəm ki, o anda onların təbəssümü, gülüşü ilə bərabər bütün kainat gülümsüyür. Maya İmran, Rahil Bəhluzadə, ATV Səhər.